Azerlight markalı neftin bir barelinin qiyməti 65'dan %32 dollar olub. Bu da ötən günlə müqayisədə 0,25% artım deməkdir. Beynəlxalq araşdırma və konsalting şirkəti Wood Mackenzie'nin proqnozuna görə isə neftin qiyməti hələ bir müddətdə öz stabilliyini saxlayacaq. Lakin 2030-cu ildən sonra neftin qiyməti sürətlə ucuzlaşacaq və 2050-ci ildə bu qiymət bir barel üçün 10 dollardan da aşağı düşəcək. Wood Mackenzie'nin analitikləri bunun mərhələli şəkildə baş verəcəyini deyirlər. Belə ki, neftin qiyməti 2030-cu ilədək 37,42 dollar, 2050-ci ilədək isə ümumiyyətlə 10 dollardan aşağı olacaq. Analitiklər bunu yaşıl enerjiyə keçidlə əlaqələndirirlər. Belə ki, qərb ölkələri bütün sahələrdə bərpa olunan enerji mənbələri əsasında yaradılan elektrik enerjisinin payını artırmağa başlayıb. Ən son məqsəd karbon əsaslı yanacağı istehlakdan çıxarmaqdır. Bu çərçivədə Avropa Birliği ölkələri 2050-ci ildə bütünlüklə nefti hidrogen yanacağı ilə əvəz etmək istəyir. Hidrogen yanacağının Aralıq dənizində quraşdırılacaq hidroliz stansiyalarından alınması düşünülür və bu stansiyalar küləkdən alınmış elektrik enerjisi ilə işləyəcəklər.